Demə 20-ci sualda burada belong-dan sonra həmişə to olur. Belong to çünki belong feili şablon feillərdəndir. Özündən sonra hər zaman to nu tələb edir. Ona görə də D variantı düzgün variant olacaq. Məsələn she is looking for və belong to. D variantı düzgün variantdır. 21-də Washington is. Ümumiyyətlə biz demişik ölkələrin, şəhərlərin qarşısında artikl z işlənmir. Burada istisna hallar var. Əgər ə, ölkələrin qarşısında ə, United sözü, State sözü, Republic sözü, Emirates sözü və yaxud da Federation sözləri gəlirsə, bu zaman z qoyula bilər. Washington bildiyimiz kimi şəhərdir, ona görə orada boşluq olacaq. United States dey sözü olduğu üçün Z olacaq və Pacific Ocean bilirik bütün okeanlar, yəni sözlərinin qarşısında Z işlənir. Və sonuncu sualımız 22-ci sualda. Burada I am looking forward to C götürdüm özüdür. Nöqtələrdən əvvəl söz önü gəldiyi üçün biz burada C variantını götürəcəyik. Çünki söz önlərindən sonra həmişə fel, yəni məsələrimiz ing ilə olur. 22-də düzgün variantımız C variantı olur.